Salam, hörmətli dostlar. Bildiyiniz kimi bütöv Azərbaycan ocaqları tərəfindən 3 milli fəal və aktivist Quzey Azərbaycanda Milli Məclisə namizədliyini veriblər. Bu 3 nəfər ibarətdirlər. Hacıyev Şahlar, Şamilov Araz, Həsənli Paşa. Mənim üçün çox önəmlidir ki, əhəmiyyət daşır bu 3 milli fəal aktivist eləyə bilərlər Milli Məclisə millət vəkili kimi seçilərlər. Ona görə mən istərdim ki, Quzey Azərbaycanda yurddaşlarımız bu 3 nəfərə səs verməklə zəmin yaradalar, bunlar Milli Məclisə yol tapalar. Bunu xatırlatmalıyam ki, mən Güney Azərbaycanlıyam, mənə o cəhətdən bunların seçilməsi əhəmiyyət daşır ki, aydındır ki, bunlar əgər millət vəkili olsalar, Güney Azərbaycanlıların insani hüquqlarından müdafiə eləyəcəklər. Ümumi halda indiki şəraitdə çox lazım bir şeydir ki, Quzey Azərbaycanın Milli Məclisində o adamlar olalar ki, bütöv Azərbaycan məfkurəsini müdafiə edirlər və onun carçısıdırlar. Sağ olun, var olun.